tədbir görün. Məmurların əlindən bezmişik. Su istəyirik, bizə su vermirlər. Belə şey olmaz axı. Saatlı rayonu Mircəvar kənd sakini kanalımıza video müraciət göndərib. O bildirir ki, içməli şirin suyu kanala axıdırlar. Lakin onlar arxa küçələrdə günlərlə susuz qalır. Şikayətçi bu problemin aradan qalxması üçün aidiyyatı qurumlara səslənir. Bura Saatlı rayonunun Mircəlal kəndidir. Hal-hazırda gördüyünüz kimi bu suyu, şirin suyu kollektlə axdırlar. Bilirsiniz ki, Azərbaycanda su yoxdur da, su qıtlığıdır, əsas da Muğan zonasında. Hal-hazırda bu suyu kollektlə axdırlar, biz arxada su üzünə həsrətik. 3 aydır su gəlmir, 10 günlük bizə su veriblər, onu da kollektlə axdırlar. Xahiş edirik, cənab prezident, bu haqda bir tədbir görün. Məmurların əlindən bezmişik, su istəyirik, bizə su vermirlər. Belə şey olmaz axı. Bu suyu kollektor axıdırlar, bizim pambığımız, taxılımız sundan yanır arxada, bostanımız yanır sundan. Bunun haqqında bir tədbir görülməyə vacib deyilə bilirəm. Bu suyu axıtmaq olmaz. Hansı da məmura deyirik su haqqında, icra nümayəndəsinə deyir ki, su yoxdur, bilirsən ki, su yoxdur. Hanında ki, suyu kollektor axıdırlar, bizə vermirlər.